Evde otururam az qal lan. Çölə çıxıram koronavirus var. Deyirlər çölə çıxma koronavirus var. Xəstəliyə tutularsan. Da bunun nə fərqi oldu? Evde olsa oturup ağzından cama dururdun usta. Bu xalqa bir gün ağlayan tapılacaq, ortaya çıxacaq ki, bu xalqa bir gün ağlasınlar. Bakı sakini Zamiq Quliyev ölkə rəhbərliyinə çağırış edib. Koronavirus pandemiyasına görə Azərbaycanda tətbiq olunan karantinə əməl etdiyini deyən Quliyev Zamiq maddi sıxıntı yaşadığını deyib. Şikayətçi hökumətdən evdə oturan insanlara maddi yardım olunmasını istəyib. Atınız xeyir olsun. Bu millətə deyirlər ki, otur evdə çölə çıxma. Mən başa düşə bilmirəm. Millət evdə otura-otura, açsız, necə sağlam olacaq? Mənə maraqlıdır bu. Evdə otururam az qal lan. Çölə çıxıram koronavirus var. Deyirlər çölə çıxma koronavirus var. Xəstəliyə tutularsan. Da bunun nə fərqi oldu? Evdə olsa oturub ağzından cama dururdun usta. Bu xalqa bir gün ağlayan tapılacaq, ortaya çıxacaq ki, bu xalqa bir gün ağlasınlar. Kasıb neyin eməlidir? Kasıb oturub evdə, hə oturub evdə, işləmir, elə bir günə 15 manat fəhlə var, taksi var, iş yox, güc yox, oturub evdə, hə, açsız. Neyləsin bu kasıb? Götür qoy elin göyə, neyin edirik? Bütün dövlətdən pul ayırıb. İtaliya ayırıb, İspaniya ayırıb, Kanada ayırıb, Türkiyə bütün xalqın probleminin yanındadır, hamısı ayırıb, vəsait ayırıb. Biz neyin eməliyik, yaxşı onda? Bizim gündə kim ağlayacaq? Neyi fikirləşir bunlar görəsən, bu xalq oturanlar? Neyi fikirləşir? Neyi neyi biz? Olsun öldük de azından. Krediti olan insanlar var. Nə qədər hamı banka pul ödəyir, kredit ödəyir. Bunlar neyi neyəcək? Mən maraqlıdır. Bunlar neyi neyəcək? Bax. Götür qoy elin görək, neyi edirik? Nə ayırıq? Çölə çıxmıram. Bax, mən şəxsən çölə çıxmıram. Hə, çıxmayayım çölə. Mənim qapımı döyüb, kimsə mənə bir manat verəcək, elə 22 dənə çörək alıb evə. Kim verəcək mən onu? Heç kimdə verməyəcək Allah haqqı, çünki hamı acından ölür. Banklara borcumuz var. Kredit verdik. Nə alacaq? Nə edəcəyik? Bax, bunu deyin görək, nə alacaq biz? Bütün xalq oturub sizi gözləyir. Görək, nə edir bu dövlət? Bu dövlət nə edəməlidir? Bu çıxış vəziyyəti olmalıdır, çıxış vəziyyəti. Başqa ölkələr nə edir? Bax, onu da eləmək lazımdır.